Rusiyanın Krasnodar vilayətinin Dürso kəndi yaxınlığında 20 hektardan çox meşə sahəsi yanır. Novorossiysk şəhərinin rəhbəri Aleksey Kravçenko bildirib ki, hadisə ilə əlaqədar 500-ə yaxın insan təxliyə edilib. Güclü külək səbəbindən yanğın yaxınlıqdakı istirahət obyektinə doğru irəliləyir. Təxminən 500 nəfər və 30 mini avtomobili təxliyə edilib. İnsanların sağlamlığı üçün heç bir təhlükə yoxdur, deyə o bildirib. Rusiya Fövqəladə Hallar Nazirliyinin məlumatına görə yanğının söndürülməsinə təxminən 160 nəfər canlı qüvvə və 40 yanğın söndürən maşın cəlb olunub. Yanğın söndürülməsinə eyni zamanda helikopterlər də cəlb olunub. Ümumilikdə yanğın üzərinə 30 tondan çox su atılıb. Qeyd edək ki, Dürso yaxınlığındakı yanğın günortadan sonra 3 hektar ərazidə başlayıb. Daha sonra yanğın Qalubaya Laguna istirahət mərkəzinin ərazisinə keçib, orada istirahət edən 220 nəfər və şəxsiyyət, o cümlədən 40 uşaq təxliyə edilib. 6 taxta evə və 2 mini avtomobilinə ziyan verilib.